Salam qardaşlar. Bu sosial müavinət almaq üçün yenicə qeydiyyatdan et, keçməli lazımdır. Onu sizə göstərəcəm. Yəqin ki çoxsuzun ehtiyacı var. Yəni bilmirsiniz. İndi mən linki sizə aşağıda qeyd edəcəm, yəni paylaşadım. Yəni link budur. Deməli qardaşlar bura daxil oluruq. Bura daxil olanda bura daxil olanda şəxsiyyət vəsiqənizin iç xanaya PIN kodunu daxil edirsiniz. İs soruşu isa ikinci şəxsiyyət vəsiqəsinin seriya nömrəsi. Yəni A-nı başlayanlarda. Onu basdıqdan sonra yoxla düyməsini vurursuz. Yoxlanıb basdıqdan sonra sizin soyad, ad və ata adınız gələcək. Sadəcə rayon eləyəcək. Rayon yerini yəni e, hansı rayonda yaşadınız və ya Bakı şəhərində olduğunuzu burdan seçirsiniz. Taktiki yaşayış ünvanını bura daxil edirsiniz. Əlaqə nömrənizi bura. Yəni gördüyünüz kimi. Sonra elektron poçt yazmaq fürs mütləq. Ə, sonra iqamə və bura gəldiyidə isə ə, məşğulluq sahəsində göstərilən xidmətlər. Bunu seçirəyik, qardaşlar. Ə, bunu seçdikdən sonra xidmət növünə daxil olun. Xidmət növündə burada sağda verilmir, yəni bu aşağı yuxarı gedir və sağ hissədən, yəni ən dib sağ hissədən yuxarı doğru belə sürüşdürün gələcək. Burada ə, şey var, vətəndaşların ə işaxtaram və işsiz kimi qeyd olunmasa, yəni bu belə gedir. Ona daxil olursunuz. Onun istisliyi dən sonra müraciət növü ərizə. Qalan heç bir şey eləmirsiniz. Mən robot deyirəm. Toxunub görürsüz və göndər düstünə basırsınız. Ondan sonra qeydiyyata düşürsüz. Yəni bu qədər inanam ki, ə, yəni bu qədər asan olaq qeydiyyatdan keçəsi. Keçə bilməyəndə olarsa, yəni qeyd eləyəc, yardım edəyərik. Sağ olun.